أركان الصلاة. Namazın rükünləri. أركان الصلاة 14. Namazın 14 rükünü var. الأول القيام مع القدرة لابد في الفريضة من القيام. Birinci rükünü gücü yetən insanın namazda ayaqsa durmasıdır, qiyamda durmasıdır. Çünki bu mütləqdir. Lakin إذا كان عاجز عن القيام بالكلية لا يستطيع أن يقوم يسقط عنه القيام. Amma insan aciz olarsa, ayaqsa durmağa gücü yetməzsə, o zaman onun boynuna bu rükün düşür. Amma nafilə yəsəhən yusalli jalisən və yaxud nisf əcrəl qaim. Amma nafiləyə gəldikdə isə, ya bu təbii ki, rükün olaraq fərzə aiddir. Amma nafiləyə gəldikdə isə, nafilədə insan oturaraq da qıla bilər, hətta üzürsüz yerə oturaraq da qıla bilər. Amma oturaraq qılarsa üzürsüz yerə, ayaqda qıldığının savabının yarısını qazanır. Əl-thani, təkbirətəl ihram, yəni qavləllahu əkbar. İkincisi, ihram təkbiridir ki, hansı ki namaza başlayanda gətirdiyimiz təkbiridir ki, hansı ki Allah-u Ekber deyərək namaza başlayırıq. İkinci rükün budur. Nəam, əl-thalif qiraətəl-fatihə. Üçüncü rükün Fatihə surəsini oxumaqdır. Labudən yəqra əl-fatihə qiraə sahihə kamilə. Mütləq Fatihə surəsini kamil şəkildə, doğru qiraətlə, doğru şəkildə, təcvidlə tam oxumaq lazımdır. Fi kür rəqa. Və bu da hər rükətdə fərzdir. Fi sirriyə və fi cəhriyə. Fərq eləməz istər, səssiz namazlarda olsun, istər səsli namazlarda olsun. Thumma rüku. Sonra dördüncü rüküyə getməkdir. Ar-rafu min ar-rüku. Beşinci rüküdən qalxmaq. Es-sucud alə əzaa səbə'ə. Altıncısı, yeddi əza üzərinə səcdə etməkdir. Ar-rafu min es-sucud. Yedinci səcdədən qalxmaqdır. Əl-cəlsə beynə səcdətəyn. Sonra iki səcdə arasında oturmaqdır. Ət-tərtib beynə l-arkan. Rükünlər arasında tərtibata fikir verməkdir. Ət-tumənînə fi kür rükün, ləbud yətmə'in, yəni lə yənqura s-salə nəqrə, lə yusalli bi sür'ə, lə yəqul Allah-u kibar, Allah-u kibar, Allah-u kibar. Nəam. Və bu rükünlərdə bədən əzalarının hamısının öz yerinə gəlməsidir, yəni tələsmədən qılmaqdır. Buna ərəbcə tumənînə deyilir, yəni hər bir əzanın öz yerinə gəlməsi, yəni tez tələsik qılarsa artıq bu rükün yerinə yetirilməmiş olar. Axırıncı təşəhhüdün oxunmasıdır. Vəl-cülusilə. Bu təşəhhüdün oturmaqdır. Vəl-salə aləl-nəbi aleyhissalatu vəssəlam, əs-saləl İbrahimiyyə. Namazın sonunda Peyğəmbər sallallahu aleyhi və səlləm, Allahumma salli, Allahumma bərik oxumaq. Vəl-təslimətən, vəllahu aləm. Və sonda da iki tərəfə salam verməkdir. Düzünü Allah bilir.